Mən Əsədov Yusif Lətifoğlu, Ağcabəd rayonu Hacıbədəli kəndindən. Mən qaradoloq cinsi saxlayıram. Kişi qoyunun qiyməti 500 manat, kişiyənin qiyməti 450 manat, quzunun qiyməti 350-400 manat. Də erkək kişi fərqi var. Kişi quzu 350 manat, erkək quzu qoşduğu allarsa 400 manat. İstəyənlər hara müraciət eləməli? Mənim telefonuma. Ağcabədi rayonu? Hacıbədəli kəndi. Kəndi. Bu sırf qaradoloq cinsidir, burada qarışıq yox. Yox, yox, burada bir dənə qarışıq heyvan yox. Nə qədər çəki verir bunlar kəsəndə? Kəsəndə valla o quzu verir 40 kilo, 45 kilo da quzu yağ saxlasan indi. Arpa versən, buğda versən, bordaq şəraitində, kökətmə şəraitində saxlasan heyri verir. Qoyun da bu saat burada hansı qoyun kəsən 60 kilo əti var. 60 kilo çəkidə 120-130 kilo diri çəki demək. Bu cins yaxşı bala verir. Yaxşı ət olur, ağır gəlir və yüksək çəkiyə malikdir. Yekir doğur, ükəm doğur və belə. Necə yemləndirirsiniz? Valla yonca da otuyur, qışda indi lazım olsa qurot da veririk, nə bilim, qaba yem də veririk. Yox lazım olmadı, qışda yaxşı keçir, onda heç deyir, gedir çöldə otuyur, qaç gəlir. Çəki nə verir? Çəki qoşları verir. 220 kilo, 230 kilo, 200 kilo, kişi qoyun verir, nə bilim, 160, 170, 200. Bu cins tərkibin dəyişməməsi üçün baxırıq ki, bax, hər qoyun elə bilə bir-birinə oxşuyur da, bu cinsi qoyurursunuz, necə qoyurursunuz bunu? Onu valla belə qorumaqdır ki, yaxşı qoş qatırıq, çox vaxt öz balasından qatmırıq, başqa yerdən gətiririk, nə bilim, dostdan, tanışdan. Öz balasından qatanda quzu da yaxşı olmur, balacı olur, yaxşı irik balası düşmür. Belə. Bu niyə qara dolaq cinsini seçmişsiniz? Axı bizim yerli digər cinslər də var. Bu həmi istiyə davamlıdır, həmi soyuğa davamlıdır, həmi də bu yüksək çəkiyə malik. Yüksək çəki verir bu qoyun. Nə qədər verir məsələn? Kişi qoyun verir 150 kilo, 160 kilo diri çəkisi. Neçə müddətdən sonra? Hadasa birinci, ikinci qarınlı. Və bir-iki qarın doğandan sonra verir. Verir. Qoşqaran bu erkəyi yüksək verir. Erkəyi çox verir. 250 kilo, 230 kilo. Bu ən gözəl cinsdir, ən gözəl sortdur. O Qarabağ cinsi deyirlər ha, onunla bunun nə fərqi var? Yox, o Qarabağ cinsi, ona Qarabağ qoyun deyirlər. Qarabağ o ayrı şeydir, o qarışıq olur, amma bu qoyun xalis qoyun. Onun cinsi təmizdir də? Hə, bunun cinsi təmizdir, o qarışıq olur. Onun atası bundan olur, anası Qarabağ qoyun olur, o qarışıq. Onun qanı təmizdir də, belə deyirsə, qanı təmizdir, amma bu qoyun xalis. Təmiz qanlı heyvandır. Hə, təmiz qanlı heyvandır. İndi sizdə nə qədər heyvan var? Hadasa 450, nə bilmiyəm, belə heyvan var. 450. Bu Elobada deyirlər ki, Yusif müəllim heyvan hər birinin adın, familiyasını tanıyır. Gecə yatanda da deyir. Anası ilə, nə bilim, mən saymıram qoyunu, burada 100-dür, 200-dür, mən onu barmağımla sayırım. Hə, elə deyirlər. Hə, barmağımla sayıram ki, hə, filan qoyunun filan balası, filan qoyunun nəvəsi, nəticəsi, elə sayıram mən qoyunu. Amma çox adam qapısında 3 qoyun olur, onu tanımır. 2 toyuğun tanımır. Hə, 2 toyuğun tanımır, 2 qoyun tanımır.